بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، حمدا كثيرا طيبا مباركا فيه، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. أما بعد، وبجن ينا أنت إتميلة باغلو أولان مسألة دوام edir ve keçen derslərdə iki məsələ götürdü ve bugünkü dərsimizdə üçüncü məsələ haqqında danışacağım. Və qeyd etdi ki, and içməklə bağlı olan məsələlərdən üçüncüsü, kimə Allaha and içilibsə razı qalmalıdır. Yəni, üçüncü məsələ bu məsələ idi. Və bugünkü dərsimizdə bu məsələ haqqında danışacağım. Deməli, üçüncü məsələ, kimə Allaha and içilibsə razı qalmalıdır. Sual verilsə ki, niyə razı qalmalısan? Cavab odur ki, sənin razı qalmağın tövhidin kamilliyindəndir. Tövhidin kamilliyindəndir ki, əgər Allaha and içilibsə, sən razı olasan. Həmçinin Allahı təzim etdiyinə görə, yəni mömin qəlbində Allahı o qədər təzim edir ki, artıq ona Allaha and içildikdə, artıq insan, yəni o qədər qəlbində mömin təzim edir ki, artıq Allaha and içilibsə, o mömin razı qalır. Bax, buna görə. Yəni, bu tövhidin kamilliyidir. Yəni, möminin qəlbində ən əzəmətli şey Allahdır. Yəni, Allahdan əzəmətli heç nə saxlanır. Ən əzəmətli Allahdır. Yəni, qəlbində təzim edir Allahı. Və buna görə də, təzim etdiyinə görə də, Allaha and içilibsə, o mömin dərhal razı qalır. Və buna dəlalət edən şək yoxdur ki, hədislər çoxdur. Və dəlalət edən hədislərdən biri, yəni bu məşhur hədisdir, bunu hər biriniz eşitmişsiniz, Buxari və Müslimdə gəlib bu hədis. İsa Peyğəmbər, İsa əleyhissələm, bir kişini görür ki, oğurluq edir. Deyir ki, səraqd, oğurluq etdim. Kişi deyir ki, kəllə, xeyr, Allaha and olsun, oğurluq eləmədim. İsa, Peyğəmbər, əleyhissələm, deyir, əməntu billəhi və kəzəbdu inim. Gözlərimi yalancı saydım, amma inandım. Yəni, sənin andına, yəni and içdiyinə görə ki, yox, oğurluq eləməmişəm, mən inandım sənə və gözlərimi, yəni gözümlə gördüyümü yalancı saydım. Nəyə görə İsa əleyhissələm belə etdi? Çünki İsa əleyhissələmin qəlbində Allahı təzim, yəni Allahı əzəmətləşdirmək böyük yer tuturdu. Yəni, yəni İsa əleyhissələmin qəlbində ən əzəmətli olan Allah idi. Yəni, kişi də and içəndə Allaha. Artıq İsa əleyhissələmdə iki variant var idi. Ya onun andına inanmamalı idi, yəni öz gözünün gördüyünü doğru sanmalı idi, ya da ki, gözünün gördüyünü yalan sayıb onun andına inanmalı idi. Və İsa əleyhissələmin qəlbində Allahı təzim etmək o qədər idi ki, o qədər Allahı təzim edirdi ki, gözünün gördüyünü yalan sayıb və onun andına, yəni kişi and içdiyinə görə İsa əleyhissələm andını daha üstün tutur. Və şək yoxdur ki, yəni bu Allahı təzim etməkdən irəli gəlir. Və həmçinin bu məsələyə dəlalət edən hədislərdən biri də fikir verin, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Lə təhlifu bi əbəikum, atalarınıza and içməyin. Mən hulifə billəhi, mən hələfə billəhi fəliyəstuq. Və kim Allaha and içərsə doğru olsun, sadiq olsun. Və mən hulifə ləhu billəhi fəliyərda. Kimə Allaha and içilibsə, razı qalsın. Və mən ləm yarda billəhi fəleysə min Allah. Kim razı qalmasa, Allahdan deyil. Subhanallah, açıq aydın hədis. Yəni, Allahdan deyil, yəni Allah ondan uzaqdır. O mənada. Burada hədisdə fikir versəniz, birinci səsində deyir ki, Lə təhlifu bi əbəikum. Atalarınıza and içməyin. Və atalara
and içmək haqqında, yəni bunun nəhi olması haqqında bir çox hədislər varid olub. Bir çox hədislər varid olub ki, açıq aydın nəh olunması atalar and içməyin. Və bir hədisdə hətta gəlib ki, لَوْ أَنَّ أَحَدَكُمْ حَلَفَ بِالْمَسِيْهِ لَحَلَكُ Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, sizdən əgər biriniz, əgər sizdən biriniz Məsihə and içsə, həlak olar. وَالْمَسِيْهُ خَيْرٌ مِنْ أَبَائِكُمْ Məsih isə sizin atalarınızdan daha xeyirlidir. Subhanallah. Yəni, bu barədə atalara and içmək haqqında nəhi? Yəni, qadağalar çoxdur. Bir neçə hədislərdə varid olun. Lakin, burada biri sual verə bilər ki, və ya şübhə gələ bilər ki, atalara and içmək olmaz. Bəs başqasına and içmək olarmı? Yəni, hədislərdə gəlib ki, atalara and içməyin. Lə təhlifu bi əbəikum. Başqa şeyə and içmək olar onda. Xeyr, cavab budur ki, başqa şeylərə görə də olmaz. Hədislərdə başqa şeylər də varid olun. Kəbəyə and içmək haqqında, əmanətə and içmək haqqında, yəni və s. Şeylərə görə də haqqında varid olub ki, and içmək nəhi olun. Lakin, nəyə görə çox sayılı hədislərdə atalar gəlir? Yəni, atalara and içmək hədislər daha çoxdur. Yəni, bu hədislər daha çox, ona görə ki, cavab odur ki, yəni, bu əməl, bu iş o vaxt daha çox görülürdü, daha çox yayılmışdı, intişar olmuşdu və bu daha çox baş vermişdi. Və bu daha çox baş verdiyinə görə, daha çox baş verdiyi üçün, yəni, Peyğəmbər sallallahu aleyhi və sələm bunu qeyd edir, xüsusən, lə təhlifu bi əbəikum. Çünki o vaxt atalara daha çox and içilirdi. Ona görə də, yəni, buna xüsusi olaraq, xüsusi olaraq gəldi ki, atalara and içilməsin. Və sonra dedi ki, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, mən hulifə ləhu billəhi fəlyarda. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, kimə Allaha and içilibsə, razı qalsın. Yəni, bizim bu danışdığımız məsələ. Nədir bu məsələnin izahı? Yəni, hər and içilən üçün razı mı qalmalısan? Yəni, hər and içən adama, yəni, filan kəs gəlib sənə and içir Allaha. Hər and içilən üçün razı mı qalmalısan? Sual. Və cavab budur ki, bu cümlənin təfsilatı var. Bu cümlənin izahı var. Nədir burada məqsəd? Peyğəmbər sallallahu aleyhi və sələm deyəndə ki, mən hulifə ləhu billəhi fəlyarda. Kimə Allaha and içilibsə, razı qalsın. Və izah belədir ki, bu məsələnin üç halı var. Yəni, diqqətlə qulansın, hətta heç nəyi buraxmıyorsunuz. Bu məsələnin üç halı var. Birinci halı, xüsumət və höcətləşəndə, yəni iddialaşanda, qarşı tərəf deyirsən, deyirsən, qarşı tərəf deyirsən, deyirsən, bu höcətləşmə adlanır, yəni iddialaşma, xüsumət adlanır. Birinci hal, xüsumət və höcətləşəndə, yəni kiminləsə höcətləşirsənsə və iddialaşırsansa, bu zaman iddia edən tərəf var, ha, iddia edən tərəf məsələnin o dediyi kimi olduğu üçün, o dediyi kimi olduğuna dair and içsə, artıq qarşı tərəf razı qalmalıdır. Aydındır? Yəni, əgər iddia edən, iddia etdiyi şey üçün and içərsə və qarşı tərəfin heç bir dəlili, yəni bəyanı olmazsa, artıq mücərrəd o qarşı, yəni o and içdiyinə görə inanmalıdır ona. Yəni, onun and içdiyinə görə razı qalmalıdır. Yəni, hətta o insan yəni, özü özlüyündə bilisə ki, bu haqdır, yəni özü haqdır, lakin and içdiyinə görə razı qalmalısan. Və bu, yəni, hökm olaraq, yəni, hökm olaraq bu Allahın hökmüdür. Yəni, hökm olaraq məsələ bu yerdədir. Və birinci hal odur ki, iddialaşanda, iddia, yəni, o iddia edirsən, iddia edirsən, o iddia edirsən, yəni, bu günümüzdə yəni, çox baş verir. Yəni, höcətləşirsiniz, iddialaşırsınız, xüsumətdir iki insan arasında. Deməli, qarşı tərəf and içdisə və sənin heç bir bəyanın yoxdursa, mücərrəd onun andına görə, and içdiyinə görə artıq sən məsələni bağlayırsan və inanırsan. And içdi Allaha və salam, sən artıq razı qalmalısan. Yəni, iddia edən tərəf and içdisə, iddia olunan artıq razı qalır. Və ikinci hal,
sənə Allaha and içilsə, sən razı qalmalısan və başqasına and içməyi tələb etməməlisən. Bu ikinci haldır. Bu adətən bunu o insanlar edir ki, o insanların qəlbində yoxdur Allaha təzim. O insanların ki, qəlbində Allaha təzim yoxdur, görürsən, and içirsən və bununla razılaşmır. Deyir ki, başqasına and iç. Yəni, bunu adətən o insanlar edir. Görürsən, bəzən subhanallah bizdə necə olur? Allaha and içirsən deyib, ətəqəyə and iç. Və ya filan kəsə and iç. Və ya filan babaya and iç. Və ya filan yerə and iç. Yəni, Allaha and içirsən elə də önəm vermir, elə də razılaşmır, yəni elə də fikir vermir, elə də ciddi olmur. Başqasına and iç deyir sənə, deyir ona da and iç. Ananın canına and iç. Sonra inanacam sənə. Allaha and içmir sənə, inanmayım. Yəni, belə insanlar var, yəni, o, yəni bu, o insan, bunu o insanlar edir ki, onların qəlbində Allaha təzim azdır. Allaha and içiləndə, and içəndə ona, o artıq, yəni, yəni qəbul eləmir. Başqasına and içməyi tələb edir. Deməli, ikinci hal odur ki, sənə Allaha and içildisə razı qalmalısan və başqasına and içilməyi tələb etməməlisən. Yəni, deməməlisən ki, yox, başqasına and iç. Yəni, Allaha and içildisə razı qalmalısan. Və üçüncü hal odur ki, sənə Allaha and içilsə, onu təsdiq etməlisən. Sənə Allaha and içilsə, onu təsdiq etməlisən aşağıda qeyd etdiyim təfsilata əsasən. Və indi qeyd edəcəm. Aşağıda bu indiki qeyd edəcəyim təfsilata əsasən onun andını təsdiq etməlisən. Bir, sadiqliyinə əmin olmuşsansa təsdiqləyirsən. Sadiqliyinə əmin olsan, təsdiqləyirsən. İki, doğru demək tərəfi üstələyərsə, yəni doğru danışmağı, səndə üstəlik təşkil, yəni üstünlük təşkil edərsə təsdiqləyirsən. Üçüncü də, yalan olduğuna dair heç bir əsasın olmasa təsdiqləyirsən. Aydındır, yalan olduğuna dair heç bir əsasın olmasa onun dediyini təsdiqləyirsən. Deməli, əgər bu üç hal olarsa, sənin qarşı tərəfin and içməsinə görə razı qalmağın vacibdir. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, "O mən hulifə ləhu billəh fəli yəllah." Kimə Allaha and içilibsə, razı qalsın. Deməli, yenə qeyd edirəm. Əgər bu üç hal olarsa, sənin qarşı tərəfin and içməsinə görə razı qalmağın vacibdir. Amma, əgər sən onun yalancı olduğunu bilsən və ya səndə onun yalancı olduğu daha üstünlük təşkil etsə, fikir verin, bilsən ki, o yalancıdır bu heç. Həmçinin səndə onun, o and içən var ha sənə, onun yalancı olduğu daha üstünlük təşkil etsə, bu halda vacib deyil ki, sən ona inanasan. Yəni, onun andına görə sənin ona inanmağın, razı qalmağın, təsdiq etməyin artıq vacib deyil. Aydındır və bu məsələ, yəni məsələ bu yerdədir. Yəni, bu yəni, üçüncü məsələ haqqında olan əhkamlar idi və inşallah növbəti dərslərdə yəni, dördüncü məsələ və beşinci məsələ haqqında danışacaq və bununla kifayətlənirəm və Allah subhanahu və təala istəyirəm ki, baxanlar və eşidənlər üçün faydalı etsin. Və sallallahu və səlləmə və barak alə abdihi və rasulihi Muhammed وعلى آله وصحبه أجمعين. إخلاصلا.com سايت تعرف أن تقدم عنده.